İyunun 10-u saat 17.10-dan saat 20.30-adək Ermənistan silahlı qüvvələrinin bölmələri Vədri rayonunun Arazdəyən, Qafan rayonunun Gığı yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Naxtəvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad və Ordubad rayonunun Nürgüt yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərinə müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəş açdı. Bundan başqa, Rusiya sülh məramullarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri ordumuzun Xocalı və Xocavənd rayonları istiqamətində yerləşən mövqelərini də atıcı silahlardan bir neçə dəfə atəşə tutub bölmələrimiz tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Eyni zamanda qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri Ordumuzun Xocalı, Xocavənd və Kəlbəcər rayonu istiqamətlərində yerləşən mövqelərinin qarşısında uzunmüddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb.